Tamam dostlar, bugün size Galaxy Z Fold 4 telefonunun kutu açılışını göstermek istedim. Artık bir haftaya yakın işledim. Kutunu açmışam açığı ve telefonu işletmişim. Bir xeyli funksiyalarını yoxlamışam. Ve size bu funksiyaları yoxladıqdan sonra video çekmek kararına geldim. Hem de açığı vaxt meselesidir. Galaxy Z Fold 4 avqust ayının 2022 yıl avqust ayında satışa çıxarıldı və ilk alanlardanam. Həqiqətən hələ heç Azərbaycanda satışa çıxmayıb mən bildiyim qədərilə. Ancaq ön sifarişlə satılır. Amerikanın özündə də ön sifarişlə satılır. Çox az adam hələ ki alır. Və mən bunu bir həftə əvvəl almışam. Qutunu açdıqda, açmışam dediyim kimi qutunu, artıq yəni bunu yenidən sıfırlamağa ehtiyac yoxdur. Qutunu açdıqda belə bir kağız, adəti üzrə SIM kart, bu mənim aldığım provider'ın mənə verdiği SIM kartdır. Buna ehtiyac yoxdur, çünki eSIM işlədirəm. Burada kiçik bir SIM kart çıxarıb taxmaq üçün balaca bir iğnə pin deyirlər buna ingilis dilində. Bir neçə kağız şovuz göndəriblər. Lazımsız şeyler. Kutunun içi budur. Üzeri belə deyim. Əsas telefondur. Bundan əlavə bir de adaptır istifadə elədiyim. Bir dənə USB veriblər. Adaptır yox. Başlığı yoxdur. Artıq telefonlarda bu başlığı ləğv ediblər. Sadəcə USB kabel göndəriblər. Telefonu belə bir salafanda büküb göndərmişdilər. Bu belə bir şey. Yəni bunlar məncə heç kimə önəmli bir şey deyil. Boşdur. Gördüyünüz kimi telefon qutusu və telefon əlimdədir. Telefonun xarici görünüşünü göstərmək istəyirəm. Bu hal-hazırda videonu çəkirəm. Ayın neçəsidir? 26-sı. Belə bir telefondur. Telefonda xoşuma gələn cəhət. Ümumiyyətlə, mən iPhone işlədirəm. Hal-hazırda videonu çəkən telefonu istifadə edirəm gündəlik. Və bu telefona keçməyimin səbəbi işimlə əlaqədərdir. Çünki çox vaxt kompüter üzərində, yəni yanımda olmur işlə bağlı olanda. Bununla daha çox rahat geniş ekranda mən işi işdə istifadə edə bilirəm. Çox gözəl funksiyalar var. Ümumiyyətlə, telefon bağlandıqda üzərindəki ekrandan istifadə edərək normal iPhone kimi istifadə eləmək olur. Mən ümumiyyətlə Android'a keçməyi düşünmürəm. Sadəcə bunu ikinci telefon kimi işlədirəm, bunu başdan deyim. Telefonun üzərindəki ekran Super AMOLED idi mən bildiyim. Yəni bu detalları bilmirəm açığı. Bu qədər sizə detal verə bilməyəcəm. Amma çox gözəl, yəni təmiz göstərən ekranı var. Detalları açıqlama bölümünə qoyacağım. Yəni üzərindəki ekran və arxasındakı 3 dənə kamera o qədər yüksək səviyyədə deyil. Kamerası o qədər yüksək səviyyədə deyil. Amma çünki Samsunglar daha çox S seriyasında kameraya üstünlük verirlər. Yəni mənim iPhone'um bundan çox yaxşı çəkir. Telefonun üz ekranı heç açmadan rahat şəkildə istifadə eləməsi çox gözəl bir özəllikdir. Və açıb içərdəkindən iş üçün istifadə eləməyi, yəni belə tutub, mən bunu rahat bir şəkildə belə göstərəcəm. Rahat bir şəkildə istifadə eləməyim, yəni çox mükəmməl bir şeydir. Yəni məsələn, mən e-maillara girirəmsə, yəni burada çox rahat şəkildə mən hər hansı bir e-mail açıb göstərə, yəni baxıb istifadə eləyə bilərəm. Funksiyaları, barmaq izi, həm ön ekranda, yəni kiçik ekranda, həm də ki əsas ekranda açaraq FaceTime, yəni üzə baxıb açmağı açmaq funksiyası var. Face ID də belə deyir. Digər funksiyalarından ümumiyyətlə Samsung'un funksiyaları Android ailəsində ən yaxşı funksiyalardandır. Samsung Pay, Samsung Pass, ümumiyyətlə çox qəşəng funksiyaları var. Videoya baxarkən mən bir dənə YouTube videosu qoymaq istəyirəm. Səsini açmamağa çalışacağım. Çünki şeyə görə, copyright'a görə. Məsələn, bir dənə görüm. Mən bunu belə qoyub baxmaq istəyirəmsə, ekrana baxın. Yəni, bölündü. Amma bunu açdıqda ekran
artık değişir. Bunu açtığında yani YouTube'du bu ve daha çok büyük ekranı koymak istediyse böyle de koyabilir, böyle de koyabilir. Fark yoktur. Ne istiyorsa istifade edebilir. Lazım böyle istifade edebilir. Yani bu çok çok güzel fonksiyondur. Onu böyle koyarak ben videoya bakmalım veya her hansı bir işi görmeyin bu tarafta keyboardla yani ekranı iki yere bölerek burada yazma bölümü yukarıda, klaviyatür aşağıda istifade edelim. Üzü istedim. Telefonum tesis yorulur. Tripod. Ona göre düşür yere. Yani telefonu böyle koyarak ben öz e-maillerimi de yazabilirim. Laptop kimi istifade edemeye. Buna ihtiyacı yoktur ama esas bana lazım olan istifadeye çok rahatdır. Ve büyük telefon alabilirdim. iPhone'ların büyük versiyası var. Ama cibdə o kadar da yaxşı durmuyor. Açığı bu da o kadar yaxşı durmuyor. Çünkü çok kalındır. Güman edirəm bir gün bunları nazil edirlər. Daha istifadəyə yararlı şəkildə salarlar. Ama yani en azından normal telefon ölçüsü yani bu boyda ölçüdən daha rahatdır cibdə. Belə funksiyalarını və digər şeyləri sizə videoda açıqlama bölümündə qoyaram. Baxarsınız, Azərbaycan dilində çalışıb qoyacağam. Amma digər funksiyaları, yəni yenilik, elə bir yenilik, yəni digər bundan əvvəlki Samsunglardan istifadə eləməmişəm. Yəni elə bir yenilik bilmirəm. Amma dediyim kimi istifadəyə çox rahatdır. Yəni olduqca rahatdır. Sürət çox gözəldir. Yəni telefonda mən yani rahat şəkildə telefonda proqramlara girərək yani istifadə edə bilirəm çox rahat şəkildə yani. Yani bu appləri məsəl üçün iPhone-da biraz gec açırdı. Yani bu əsas maşının açıb bağlama şey sonra bəzi proqramlar var burada Amerikada istifadə olunan. Yani bunları iPhone biraz yaxşı istifadə yani yaxşı şey eləmir. İstifadə eləmək mümkün deyil. AliExpress-dir və ya PayPal-dır. Bunlar biraz iPhone-da balaca donan kimi olurdu. Amma artıq bu telefonda rahat şəkildə istifadə edirəm. Geniş ekranda rahat görərək istifadə edə bilirəm. Ekranın bölünməsi çox rahatdır. Yəni. Əgər videonu bəyəndinizsə bəyənməyi, paylaşmağı unutmayın. Çünki bu ikisi pulsuzdur. Kanala abunə olmaq ondan da pulsuzdur. Yəni ən yaxşı eləyə biləcəyiniz şey bunlardır pulsuz olaraq. Təşəkkürlər videonu izlədiyiniz üçün özünüzə yaxşı baxın.